Salam. Bu dərsimizdə nisbətən mürəkkəb hadisələrdə əlverişli halların sayı haqqında məlumat verəcəyik. Məktəbin 6-cı sinifində oxuyan 70 şagirddən 27-si rəssimlə, 20-si musiqi ilə, 15-i idmanla, qalan 8 şagird isə şahmatla məşğul olur. Təsadüfən seçilən bir şagirdin rəsm və idmanla məşğul olması şərti qoyulur. Bu zaman əlverişli halların sayı 42 olur. 42 ədədi idman və rəsm ilə məşğul olan şagirdlərin saylarının cəmidir. Qutuda hər biri eyni ölçülü olmaqla 5 ədəd sarı, 7 ədəd qırmızı, 3 ədəd göy, 4 ədəd yaşıl, 6 ədəd bənövşəyi və 8 ədəd qara rəngli kürə var. Qutudan təsadüfən çıxarılan bir kürənin göy, qırmızı və ya yaşıl olması şərti qoyulur. Bu zaman əlverişli halların sayı 14 olur. 14 ədədi isə göy, qırmızı və yaşıl rəngli kürələrin saylarının cəmidir. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənədək.